Bilməncə yaxşıdır kanalına hər kəs salamlar əziz dostlar. Hamınızı xoş gördük. Yeni bir video ilə qarşınızdayam. Xəbərə keçməzdən əvvəladır dostlar, kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, daha çox belə maarifləndirici videolardan xəbərdar olasınız. Bələz dostlar, mən bu gün sizlərə ünvanı sosial yardımlar kimlərə təyin edilib və kimlər alır, onların siyasətinə necə baxmaq olar, onun haqqında məlumat verəcəyəm. Onun üçün videoya diqqətlə Qulaq asın və izləyin. Bəli, dostlar, biz e, Google-a daxil olub oduruq və burada ünvan soruşsa yardım alanların siyasəti 2023-ü e, yazırıq, əgər yoxdursa və orada qeyd edilsin avtomatik aşağıda çıxacaq. Və ilk e, birinci səhifədə görürsünüz, gəldi social.gov.az saytı. Ora daxil oluruq. Burda ümumi məlumatlar bizi qarşılayır. Burda ünvanlı sosial yardım almaq üçün müraciət etməyin qaydası necədir, onun haqqında məlumat verir. E, müraciət etmək üçün planq var. Bu da burada göstərilir. Və biz 3-cü xanada ünvanlı sosial yardım alıqların siyasəti. Buna basırıq və sistem açılır. Ola bilsin biraz gec açıldı. Səbirli olun. İnternetə bağlı olaraq açılacaq. Və əz dostlar, burda hamısı hissəqlar göstərilir. E, böylə də rayonlar var, hansı bölgələrdən müraciət etmisiniz, onlara baxa bilərsiniz. Məsələn, e, burada biz e, Gəncəni seçə bilərik, Gəncə haqqında bütün məlumatlar gəlir. Burada ad, e, soyadı, adı və atarı da göstərilir və ən yeni məlumatlar, ən yeni yəni müraciət olanların hamısısı burada göstərilir. Ən aşağı düşürük biz e, burada tapmaq üçün. Burada görürsünüz e, 9-cu ayda Sonra 10-cu ayda müraciət edəndə lap aşağı düşdü, zə lap yeni məlumatlar qarşımıza çıxır. Burada diqqətlə izləyib ümumi sosial yardım haqqında məlumatlar əldə edə bilərsiniz. Burada şəhəri seçirsiniz, hansı rayonda qeydiyyatda keçmisiniz və müraciət etmişsiniz, onu seçirsiniz və burada asanlıqla öz ümumi sosial yardım müraciətinizi görə bilərsiniz, əgər təyin edilmişdirsə. Təyin edilməmişdiksə burada ola bilsin, e, görsənmədi. Onun üçün e, bir az səbirli olmaq lazımdır və gözləmək lazımdır. Burada e, bütün rayonlar demək olar ki, qeyd olunub. Siz ora kompüterlə daxil olsanız burada asanlıqla axtarış edib ad soyadını tapa bilərsiniz. Ola bilər məlumat burada çoxdur. E, Tapmaq biraz çətin olsun, amma axtarsanız öz e, burada adınızı da tapa bilərsiniz. 2294-cü nəfər və hamısı burada göstərilir. E, görün burada asan bir yol varmı bunu axtarıb tapmaq üçün? Xeyr, qoymuyublar amma əvvəl bu mümkün idi. Daha geniş belə səhifə də açıp baxmaq olar. Axtarış bölməsi yoxdur. Təəssüflər olsun. Daha rahat tapa bilmə olardı. Bəli doktor, hələlik videomuz bu qədər idi. E, kanalımıza abunə olun ki, daha çox mürəffəndirici videolarımızdan xəbərdar olasınız. İnşallah gələn videolarda sizə daha aydın və daha dolğun məlumatlar vermək ümidi ilə sağ olun.